Çin'de koronavirüsün tuğyan ettiği bir dövirde en büyük yük tıp sahasında işleyenlerin çiğnine düşüp, onlar bu epidemiye ile mübarizə aparmak için aylarla evlerinden, ailelerinden uzak düşmek mecburiyetinde kalırlar. Xinhua agentliği belə tibb bacılarından birinin övladı ilə uzaqdan görüşməsi barədə təsirli kadrlar paylaşıb. Videodan görünür ki, 3 yaşlı uşaq ağlaya-ağlaya uzaqdan pəncərədən ona baxan anasını çağırır. Ana da göz yaşlarını saxlaya bilmir. Onların son bir ay ərzində ilk dəfə görüşdükləri bildirilir. Kadrların Çin'in şərqində Yonzhou şəhərində qeydə alındığı vurgulanıb.